Azərbaycan Prezidenti İlham Əliyev Ağdaş rayonunun Orta Qəsil, Şordəhnə, Qarağan Şıxlar, Kükəl, Ərəb, 2-ci Aral avtomobil yolunun tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Qafqaz İnfo xəbər verir ki, sərəncama əsasən bu yolun tikintisi məqsədi ilə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsinin dövlət əsaslı vəsait qoyuluşu xərclərinin bölgüsündə avtomobil yollarının tikintisi və yenidən qurulması üçün nəzərdə tutulmuş vəsaitin 18,7 milyon manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılıb. Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin edəcək. Nazirlər Kabinetində bu sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb.